Artıq mənim uzun müddətdir istifadə etdiyim nəmləndirici, həm də SPF tərkibli tonal vasitə demək olar. Nəmləndirici tint kimi gedir bunun adı, belə deyim. Çox gözəl bir məhsuldur. Gördüyünüz kimi rəngi ağ olsa da istənilən dəri tonuna uyğunlaşır və dəriyə çox gözəl qaymaq kimi yayılır və yayıldıqca öz rəngini dəyişir. Tonal krem rənginə çevrilir. Yəni dəridə əsla ağırlıq hissi yaratmır. Və gördüyünüz kimi örtücülüyü də çox gözəldir. Yəni çox ağır örtücülüyü olmayan zərif bir örtücülüyə malikdir. Artıq mən çəkdikdən sonra sizə hər iki əlimdə olan fərqi də göstərəcəm.